Birinci turda Recep Tayyip Erdoğan 49,50% səs toplamışdı. İkinci turda, daha doğrusu birinci turda, Kemal Kılıçdaroğlu'nun topladığı səs faizi 44,89%-dir. Ümumiyyətlə, seçkilərdən sonra Türkiye'deki seçkilərə qara ləkə yaxmaq istəyən bir grup da var idi, qüvvələr də var idi. Hansı ki bu qərb idi. Xüsusən də ATƏT-in müşahidəçilərini biz qeyd edə bilərik, amma heç bir əsaslı fakt ortaya ata bilmədilər. Sadəcə böhtan, şərh kimi kənardan görünməyə başladı. Həmin dönemde lazımlı cevablar da verildi. Şər böhtan kampaniyasını genişlendirmeye çalışan qüvvələrə. İkinci turdan gözləntiniz nədir? İki həftəni necə müşahidə elədiniz? Namizətlər hansı formada təbliğatlarını aparıb əlavə seçici cəlb eləyə bildilər? Əvvəl onu qeyd edim ki, Türkiye seçirilən seçki tək Türkiye daxilində deyil, ümumiyyətlə dünyanın diqqət mərkəzindədir. Ona görə ki, Türkiye dünya siyasətində böyük oyunçudur. Türkiye dünyada gedən siyasi proseslərə bir avasiyyə təsir edən bir dövlətdir. Açıqı Türkiye regional devletten global devlete çevrilməkdədir və bunu da Türkiye prezidentini indiki hazır ki namizəd Erdoğan'ın simasında həyata keçirilib. Onu qeyd edeyim ki, Qərb koalisiyası, başta birləşmiş olmaqla Qərb koalisiyası Erdoğan'ın Türkiye'de rəhbər olmasında maraqlı deyirlər və bunu onlarla əsaslandırmaq istəyərdim ki, Türkiye'nin hazır ki prezidenti Erdoğan birləşmiş Ştatlar və Qərbin əlində aləti çevrilmədi və bütün proseslərdə öz dövlət və milli maraqlarını həmişə önə çəkdi. Təbiidir ki, Qərb müşahidəçiləri də bu Türkiyədə gedən prosesləri izləyir və Erdoğanın növbəti dəfə seçilmə şansını dəyərləndirirlər və ona görə qabaqdan gələn böhtan kampaniyası, kölcə salma kampaniyasını başlamışdılar birinci turda. Heç bir əsas olmayan. Hətta Qərb kütləvi informasiya vasitələrində Erdoğan'a diktator kimi, totalitar bir rejimi rəhbəri kimi qələmə verirdilər. Məntiqi bir sual meydana çıxır. Əgər dedikləri kimi, əgər Erdoğan diktator isə ona birinci turda hakimiyyəti ələ alardı və özünü prezident elan edərdi. Yəni, Türkiyədəki seçki bir daha onu göstərir ki, Türkiyə demokratik dövlətdir və Türk xalqı bu demokratik dəyərləri mənimsəmiş xalqı. Yəni, açıq deyim də, Türkiyədə hakimiyyətin mənbəyi sözün əsl mənasında xalqdır. Bu seçki bir daha həm birinci turdakı seçki, həm də ikinci turdakı proseslər onu göstərir ki, Türkiyə demək olar ki, dünyada diqqət mərkəzində olan bir seçki prosesi gecəcək. Hətta Avropanı, hətta Amerikanı da ötmüş bir demokratik dəyərləri baxımından bir dövlətdir. Hesab edirəm ki, qərbdən gələn hər hansı bir xoşa gəlməz kampaniya Türkiyədəki seçkiyə kölgə sala bilməz. Yenə deyirəm, xalq öz sözünü bu seçkidə deyəcəkdir.